İzahlı test 70-ci hissə 5-ci sinif ingilis dili. Birinci sual. Choose a pair of nouns in the plural. Cəmdə olan isimlər cərgəsini seçin. Biz bilirik ki, isimlərin cəm forması s və yaxud es şəkilsi vasitəsilə düzəlir. A bəndinə baxaq. Boz toplar mənasını verir, foxes tülkülər mənasını verir. A bəndi doğru cavabdır. Bu bəndlər niyə olmaz? Baxaq B. Watch burada var, saat mənasını verir, təkdədir, ona görə olmaz. Piknik təkdədir, ona görə C bəndi də olmaz. Burada tost diş mənasını verir, o da təkdədir, ona görə D bəndi olmaz. Doğru cavab A bəndidir. İkinci sual. Choose the correct articles. Some children make handmade gifts for mothers. Bəzi uşaqlar analarları üçün hədiyyələr hazırlayırlar. Burada görürük ki, gift sözü cəmdədir, hədiyyələr. Onun qarşısında qeyri-müəyyən artikl işlənməz. Qeyri-müəyyən artikl yalnız tək sayıla bilən isimlərin qarşısında işlənir. Birinci tərəfdə artikl olmaz. For mothers. For mothers da cəmdədir, onun qarşısına da heç bir artikl işlənməz. Z artiklı bizə müəyyən deyil, hansı anadan söhbət gedir. Ümumi danışır, ona görə də orada artikl işlənməz. A bəndi doğru cavabdır. Üçüncü sual. Choose the correct answer. Bessie invites friends to birthday party. Bessie öz dostlarını öz ad gününə dəvət edir. Görürük A bəndində him var, ona onun mənasını verir. He o mənasını verir. Burada him var, ona onun mənası, bu bəndlər olmaz. Bessie invites her friends to a birthday party. B bəndi burada doğru cavabdır. Dördüncü sual. Choose the correct preposition. People sing songs Novruz. İnsanlar Novruzda mahnı oxuyurlar. About Novruz haqqında mahnı oxuyurlar. About Novruz. İnsanlar Novruz haqqında mahnı oxuyurlar. Songs with Novruz. Novruzla mahnı oxuyurlar, düz gəlmir. From Novruz. Novruzdan. Bu da düz gəlmir. People sing songs in Novruz. A bəndi doğru cavabdır. 5-6'nın cavablarını şərhlərdə yazarsınız.